Salam mənim əzizlərim. O deyir dizə, Moskvaya nə vaxt gələcəksən Fərdə? Bir dəfə də Moskvaya gəl də, sən bir dənə yerində gör qardaşların nə edəcək. Yerində deyirəm, vaxtını da, saatını da. 19 dekabr 19.00 Vernadski Kongres Mərkəzində. Yaxşı tanıyırsınız. Gəlin, ayın 19-u 19.00-da Vernadskini sözün yaxşı mənasında dağıdaq. Tək sənə qulluğuzdayam. Möhtəşəm olacaq, çox güləcəyik. Gözləyirəm. Ah! Gəl qazan dibinə. Qazan dibi, qazan dibi. Nüsrətə duz tökməyə öyrədən aşbazlar ancaq bizdə. Qazan dibi. Ola bilər ərnərsiz, səhər-səhər duranda ərnərsiz ki, kimdir Yunan, kimdir çimən. Siz qazan dibinə gəlin. Sizi yedizdirək də, içizdirək də, çimizdirək də, nüsə səviyyədə də yola salaq. Qazan dibi, qazanın dibi, restoranların dibi, qazan dibi. Oh. Gəl görək, gəl, gəl, sabahınız xeyir olsun. Oh, məkana bax, məkana. Gəlin baldız restoranına. Baldız restoranı, gəlin. Kənd qaymaqları, kənd yumurtası, kənd balı, gəlin. Biraz yavaş-yavaş, burad, yavaş-yavaş da bir-birimizə mane olmur. Nədir? Zəki, mane oluruq da bir-birimizə, biraz yavaş-yavaş da. Gördün mən səliqəli. Tərbiyəsiz adamsan, çox. Bəh, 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 məllim. Məllim, can. Sabahınız xeyir olsun, sən bir dənə. Heç nə. Sən bir deməlisən ki, yumurta burada qaynasın, orada qaynasın, yoxsa kuxunada qaynasın. Neçə dəqiqəyə qaynasın, hazır verək indi. Ayaq üstə mi yiyirsən, oturaq mı yiyirsən, sən sifarişi belə. Nə deyirsən? Deyirsən sən pes atlı yumurtanı. Ha, gəl sən peynli kənd yumurtası verdim yiyək. Gəl bura, otur burda. Bir dəqiqə. Abdən sifariş. Ay, bir dəqiqə otan, ay müəllim. Sən müəllimi tanıyırsan. Sən tanıyırsan, görə. Öyle tanımlar. Kanka bir tane adlı götür apa. Sabır mənim, necəsiz? Nə sabır kardeş, sabır. Gördün, gördün. Ay, tanış olacaq. Amına bak, ikram dadın. Ha. Sen ikrama bak. Abi. At, get, get. Nasıl atam? Açın. At üstün nedir, ikram. Atın. Aa, o zamanın psikolojisine təsirleme bir de. Kardeş. Birinci seni mən qarşılamışam, mən əlimi sıxmışam. Onun elə qanacağı onun peynli yumurtasındadır. Orada nə keyfiyyət olacaq, qardaş? Sənə mən yumurta verirəm, qızıl zəmanətlə qalaqraması da üstündə. Nə deyirsən? Salatı vursunlar ucaya. Babay, salatı şeylə oradan təhlərləm üçünlə. Nə salat, nə salat? Dim diye bak, ne sana da lan? Çöğü de sana. Kasar, bir daha, ağla bırak. Ben ne diyor? Ağla şiirem, ben ne? Hadi inadı. Sırdı senin ortada. Kardeş. Çok özür istedim. İnanırım ki o ses pencekten geldi. Özüne bir şey olmadı. Tut sana. Bana bak kardeşim. Tamam. Yaşşı pencerin cırıldı ha. Ya özün de gidebilirdi. Berpe eylemen olan. Ben ne yenirim yumurtanı? Ha kardeş, ben restorana yemek yemeye gelmemişim iyi. Hayır. Ben metroya gidiyorum, ben işim cüzüm bu. Ya sifatten yiyirsen adam, okşuyorsan akı. Oy dada, ne tam adam sizsin. Ha kardeş, biz sesini çıkar. Diyelim, sen buraya niye gelsen? Uyan lan, yolun kırağından, tüket metroya da. Biz de sana mellim, hay mellim koymuş olsa, elini giyin. Ha, bu onsuz da dardı. Məllimə köməklə pencəyə geydir. Qardaş. Sağ salama. Mənə bak. Sən ki pencəkdən çıxar, çöş kütlüyə. Amma rahatçılığa bak. Kimizin canı bu rahatçılıq? Heç bir pencək geydən də yox. Amma belindən ehtiyatı o skaz... Alın deyərim, ben skaz nə geydir. Qardaş dediğindən olacaq, yaxşı. Gedim mamama verim, tiksin bunu. Git kardeş, git. Sen hələ indi ne için... Bu neydi ki? Ha, bu yani ki. Bu neydi diyelim, bu ne şovydu gösterdim burada. Üçü ne diyor Allah? Ben buraya gelenden geldim, bittim benim bölümde. Sen başka restoranın kabağında işte. Ama... İti kovan kimi kovdular sen burada. Ala git ara buradan ha. Ey, ben bedenime bak, çekime bak. Güngül oğlum. Yakşerdim ala, yakşerdim. Güngül oğlum ha, ayıp ya. Klente göre, 300 natırları ver klente göre neler edin. Her şey hazır, iddia son üstünde de ha. Ala yer gidi. Yumurta dedim.
İşte zaman salat şap paşap doğruyor. Bıçağın sesi bana gelirdi. Hala yürü git buradan. Ya, bu da kesin nefes. Er arvadı tuttun, eri sana pardın, arvadı ben. Ağrı oturdular. Yürü kişi sana la. Paylaştık da, kişi kimi paylaştık. Ama sende ne deyin? Hamsi mənim olsun, hamsi mənim olsun. Satan klienti kucağımda aparır sen içeri. Sen kucakta öleceksen. Ben sana deyim. Sen de vatan. Göreceksin. Sen kişi kimi danışa. Sen de var. Ne lan? Zorakçılığı yoktur. Zorakçılığa son. Kişi kimi. Bir de müşteri kimi geldi onunla olsun. Yaxşı vatan. Senden gözlənilmir ama değilsen sen kişi kimi. Abi de sizin diyar da. Söz zorakçılığı yoktur. Kişi kimi. Kismet. Kim geldi? Kim geldi? Hadi, hadi atalım. Tamam. Söz. Tamam. Söz baştan başlayalım. Tamam. Aa Zakir necesin? Sabahın xeyir qadın. Uğurlar sen işlerinde. Öpürüm, öpürüm. Klientin bol olsun. Salam aleyküm hanım. Salam. İşte biriniz bu tarafa baktı ona göre. Ben ne derim atam sana baktı ama ben tarafa böyle meyillidir. Şunu o. Hanım buyurun. Boş yeriniz var. Ya da boşaladı. Gelin hanım gelin kesin aleyküm. Buyurun kesin. Ne dedi atam bana dedi ki boş yerim var. Zorakçılık olmadı ki. Çok özür dilerim. Onu da parçalamayak da. Yo ben de işte demirəm. Boş yer olar da hanım. Bu ahırıncı zəhərlənmədən sonra o restoran stres kim girmeyiz. Yani boş olar da o hamısı bomboşdur. Bakın sizden başka adam var orada. Yani olan deyirəm ki xanımdır. Bak hazırlıqlı olsun. Oh. Sizin restoranda zəhərlənmə olub. Bir dəfə. Gəlin mən. Gəlin. Gəlin buyurun. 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 Sağ olun. Buyurun. Sağ olun. Apardın. Buyurun zahmet olmasın. Sağ olun. Baba. Mətbəximi Tarxan basmışdı. Dərmanladın o dərmanın iyisi çıxıb. Çoxdan, çoxdan, çoxdan. Sizdə Tarxan var. Yok yok, bu var idi, anasına kim öldürmüşü, yani sırağa göre. Sağ olun, lazım ama değil, sağ olun. Elin alıp da anasını öldürün sen. Ben, yok, hanım, ben gidip başka. Özünüz bilersiniz. Ama bir tane onun ağzının ramasına bakın. Yani onun burada, bu restoranda üç tane ölü çıktı. O ağzı eğilmişti. Ruhlar buradadır. Ay siz ne danışırsınız? Burası sadece değil. İnsanım. Vicdanım ağrıyır, vicdanım sızılıyor. Lazım değil, sağ olun. Gəlin bura, gəlin, buyurun. Mən yemirəm, mən evimdə yeməyimi yesəm yaxşıdır. Çox sağ olun. Gəlin, sizə bir bilinçik verəcəm. Bir dənə bilinçik verəcəm sizə. Mwah! Mənə bak, atam. Lazım deyil. Eşsən məni, bilinçikaya yana at əti vurursan. O bir dəfə oldu, bilmədən oldu da. Dedim ola bilər də, at ətindən qalıb da nəsə. Onun vaxtı şey, ərəblər zatlar çox gəlirdi, bir tələbat var idi də ona görə. Yenə də bacım, yoxluyun görün necədir? Ay, siz nə danışırsınız, lazım deyil. Mən yeməyimi evdə yesəm yaxşıdır. Çox sağ olun, yiyəsi olmadım burada. Sağ olun. Çox salamat, yenə gözləyir. Sağ olun, çox sağ olun. Oğlanlıq idi bu. Kənin, ağır. Nə yoxsuz adam? Nə yoxsuz adam? Mənim həyatsız. Mənim həyatsızımı görmürsən sən? Ha? Bir dəfə eləmişəm, nə həyatsız? Başqa həyatsız. Mən sən tanıyandan həyatsızlaşmışam ya. Mən evdə tanımdım. Hələ, ilgin. Budur bax, budur bax. Ancaq, şıllaq atı. Elə bir soncuqlayırsan. Ha, yaraşdı bu hərəkət. Bu hərəkətin adı bir sənədir. Nədir? Adı bir sənədir. Yaxşı, ala, yaxşı. Cəmağı kesir, ala birdən. Yaxşı, adı bir sənədir. Sənin hərəkətin adı nədir ki? Demdi. Qoymur işdə ya, biz evdə dolşan saxlamırıq, ey Zakir. Abi sən nə var, atam? Gəl bir dənə kişiliyi, bir dənə də ataq ortaya. Gəl kişi kimi danışaq. Sənki budur, elə bir şey ortaya dəftər atır, kişiliyi ataq ortaya. Kişi sənə, ayıbdır. Bir ya, evə sən. Pislədi yoxdur, tərifliyim. Kim kimi gəlir? Heç elə bil, biz burada yoxuq. Görək kim gəlib, hansı restorana girəcək? Kişi atam, daha bir dənə kişiliyi qoyaq ortaya, davam. Kişi atam. Oy, Marçiki, здравствуйте! Добро пожаловать, как вам вокруг? Слушайте, слушайте, какой у вас прекрасный город! Отличный, превосходный! Ой, как мне понравилось! Милан это что? Парис это что? Баку! Баку! Да, да. Русский, русский. Альберто русский. Идите, идите. Он не знает на русском. Лорачахся. Не знаю, а овчарка чему понимает, да? Да, да. Бина, Четин, наш ресторан, как ресторан ты видите, да? Я бы хотела знать, у вас завтрак дают или как? Завтрак или мы даем, да? Да, да. Хороший завтрак. Очень, очень хорошо. Yedin kamı, zaftır ki, mıdayım da yani. Yani burada tayımım, tamam. Beraberim yoktu. Mən əl sıxı kişi kimi danışmışdıq. Ne deyir, adam tarifliyirik de adam da. Götür de, götür onu da, götür. Ну, давайте, да. Расцветали яблони и груши, попали летуман над рекой, выходила на берег душа, на высокий берег душа. Калинка моя, ля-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 
Ay. Bir dənə rəqs apardın. Ha? İşimiz budur.
Ama el sıkışmışlık. Kaydanı sen pozdun. Ya ne olur ediyor? Ne olur ediyor? Yok hacım. Ne olur ediyor? Da. У вас хороший... Месестра мы... А там дэнсэсэн дэ. А у тюрю бэй жэй. А да, да, да. Это калинка, маленька, урсетры тоже есть. Ой, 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 какой запах. Посмотрите, это тандыр мы хлебная. Да, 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 я хочу. Попробуй сюда. Это у нас тандыр. Иди, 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 иди. Отлично. Подожди, подожди. А, пши опарышься, а юба, я. Да, это тендер. Но тендер везде, везде. Ага. Я извиняюсь. Что ты делаешь, не мешай. Серебряный там был, серебряный. Ага. Вот, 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 посмотри. Упс, сыр. Сыр. Не внимание, брачан. Хорошо. Мотал, мотал, мотал. На запах я не обращаю внимания. Я очень пожалуйста. Так, открываем. Как? Невозможно. Калинка моя, ля-ля-ля-ля-ля. А, ри, ри. Пожалуйста. Отлично, отлично, просто. Ne var? Bespodobno. Atan, ağzının içinden apardın, haberin oldu. Ne olar ediyor? Burumun cümle ediyor. Matal, matal. Matal, matal. Mortal, combat i matalsı. Devetki, ala tarafa dur. Ala çekil a tarafa. Смотрите, сладкая мы чай мы. Смотрите, мы на... Ой! А, пожалуйста. Да, да. Гуртум сделайте, гуртум. Отлично, спасибо, мальчики. И, а и, это, о! Это... Ой, да. Нехра масло. Нехра. Нехра? Да, да, нехра. Ага, нехра. Нехра. Это не лошадь, это молоко и... Нехра, ну, я понятно, вам хочу сделать. Ну, я наелась, я... Да, уже да, да, все, да. Мальчики. Закрываем, ой. Открываем гараж. Олей! Как? Вкус, вкус, медленно. Медленно. Отлично! Чувствуйте просто. Чувствую. Это что такое? Чувствую. Все, вы здесь, да, вы здесь же. Да, да, да. Бурда, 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 бурда. Тандыр юмурта, вы хотите это? А, эктарей, нет, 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 я наелась. Все, наелась, уже дойду, дойду, все. Да, спасибо. Мальчик, я уже наелась, мне пора. Чедрей, дойду, я дойду. Малинка, малинка моя, малинка моя, малинка моя. Вечером у нас кебаб. Ава, мен evde şağına bak yedirdim yardıma gelmiyorum ben. Ters suya bak ya. Şu kardeş süt testik dozdurduk yola saldık mı? Ha? Sen maraqlan gör Moskvaya nə baxırsan? Biletin zadını da atışa yola salaq da. Bax olur biletə. Ha bax beynində batır. Alatam aparmışdım da mən atam. Bu nə hərəkət idi ala? İki kişi sən ala. Aparmış mənim işlərim idi da. Mənim işlərim. Ta oynayandan sonra götürməməli idi. Vicdan. Ay bu ir ala burdan sənə nə qədər? 20 manat. 20 manat gedir kalinkanı oynamsan ala. İki kişi sən ala. İki sən. Niyə zəhər işləmir ey qardaşım? Əsəblərimi pozmusan mənim. Mənim əsəblərimi pozmusan. İndi. Yedici ala burdan. Yedici. Sen ama, gel bir tane kişiliği yana atak ortaya. Atak ortaya bak. Yok da bir tane danışak da. Sen at ortaya, ben öz kişiliğimi koyacağım olsun. Atan, etti. Eksen beni. Bak. Kişi kimin? Kişi kimin? Ne sen tarifliyorsun? Dert hissedirsen o kişi kimi diyorum. Ama ben hissedirleme sende yoktu adam. Eksen beni. Gelir, seçir. Özü hareketli olacak. Ver sana. Şu. Yaxşı atan. Bəli. Şu. İstisna var ha. Yox, yoxdur. Şu. Hər otur öz yerində. Şu. Hara gələcək, orada gələcək. Oh my god, what a beautiful city. Ah, it smells very tasty. I'm feeling a little bit hungry. Hi. Welcome. Where I can eat something? Bəli, sadıçı da var. Nə tər istəsən? Sadıçı soruşuruz, okey. Nədir? Welcome, Baku. Baku. It's very beautiful city. It's a great city. It's the best city I have ever seen. And I'm feeling hungry, you know. What do you can give me to eat? Xan kebabı deyil, nə deyim? Hungry. I'm Beynim hungry. Benim yanacak Zakir, koşul ona. Benim yanacak, hiç ne başa I'm sorry, I'm hungry. I want to eat something. Sen lan götür bunu, istemiyorum bunu. Ne başa başa Eat? Ha, okay. Bir de şey, sonra deme, aç kişiliği, aç kişiliği. Demedik kohum ekrabazat ola. Öyle danışmıştı. Kohumdu da. Hala kızıttı bu. Kim hala kızıttı? Hala.
Halam ne derdi? I'm sorry, I'm not understand you. Da, hala. Family, family. Danışarak. Ben bunu görende bu boydaydı. Allah'ım. You lost your family? Ceber danışarak. Allah, you lost your family? Böyle, sözden dedim, tez götürdün, apardın hala. İki kişisi hala. Halamın kızı da. Halamın kızı da. He lost his family. He lost his family. Bu acıdı. Nasıl hissen sen? I'm hungry. Ay, yediz birazcık. Sen rahat olma. Sen kohum benim de uzun bilirim. Sözü bir de ye, sözü bir de. Adam, sen de halan kime ara gidi? Afrikalı ya. Sevgi azaldı. Kime ne dekli var ha? Kim kime ara gidi? Pardon, tapıyor onu. Oy, ne var lazım ha? Burada idman yarışları. Wait a minute, please. Başka bir söz deyim. Ata. Halavın erinin adını denen göt apar. Dediye drogba. Kime ne dekli var ha? Gel. Demir, sen canı halam gir yeter. Niye haber eləmsin başına dönüm? Otur, otur, otur. Şu. I want to eat something. Darıxma, bir dakika menü gelir. Okay. Zaki, menü, can you give me menu please? Nefsini sallama. Kardeşim sen şu ucu. Ya, işte atam. Şu. Başladı. Yansıp da. Bir tane söz deyim gedirəm. Dağla, bir daha olar atam. Sana yaxşı hareket eləmədi. Yani daha sözüm yok. Sana bir tane bu var. Yürü gidə la. Bir dəqiqə şağlağa tökürəm bura. Dur okay, gəl. Okay. Başaya qutardı səhnədir.